Allah mübarək eləsin. Gözəl qardaşlarımız da gəlirlər. Hüseyin, Hüseynin, sonra Hazı Teymur, sonra Hazılar, hoş gəlmişsiniz. Hazı xoş gəlmişsiniz. Maşallah. Vadı Kubə, İlahın Ağbələr qurtuda buna gəliblər. Gözümüz üstə yerləri var. Bizim burada bir dənə gözəl, yəni bəyimizə xatir, Seyyid Peyğəmbər evladına xatir. Vaxtları yox idi deyə, amma bir sayaq vaxt tapıb gəliblər. Son zamanlar gözəl ifaları ilə möminlər qəlbini fəth eləyən bir dənə qrup, gözəl ilahı qrup, Badı Kubə adında gözəl bir qrup iştirakçıları gəliblər bu yaxında. Səhv eləmirəmsə, Cəlləbadda toyları var, amma ağanın hörmətinə, bəyimizin hörmətinə, izzətinə onlar böyüklük eləyiblər. Yaşları az da olsa böyüklük eləyiblər, gəliblər. İnşallah olmaz ki, onları gözlətdirək, gecikdirək. İnşallah söz onlarındır. Kərbəla, Hacı Teymur, Allahın bəlası, babamız intizatırda eləşib. Allahım, mən başıma oynatıb bu. Mənə bir dənə dil verib, bir dənə ağa. Gör neçə illərini yerinə yetirmir. Dəy demirik, nədir də inşallah. Amma ağayı bir dənə söz verən kim o dağıdır gəldi. O da ağadır da. Ağan söz verdi gələsin. Azı xahiş edirlər gələ söz. Söz sizindir. Hüseyin, söz sizindir inşallah. Buyurun. Amma sonra biz oxuyacaq biraz. Seyyidi, Allah mübarək eləsin inşallah. Allah qədəmlərinizi bərəkətli eləsin. Qohumluqdan, dostluqdan əsir olmayasın inşallah. Allah sizləri var eləsin inşallah. Və öncədən təşəkkür edirik Əhl-i Beyt əleyhissalamın, məxsusən əvvəldə ilk qədəmin qoyan Azərbaycanda böyük üstad, dəyərli, gözümüzün nuru, başımızın tacı Hacı Yaşar. Çox böyük təşəkkür edirik inşallah və qrupuna. Alqış gəlsin Hacının şəhərində. Bəli, gözəl alqışlar gəlsin Hacının şəhərində, gözəl alar inşallah. Həqiqətən, yəni bu elə özə tərifdir, Hacı Yaşar elə bir şəxsiyyətdir ki, ona nə qədər tərif eləyəsən, o yenə öz qaydasında, öz böyüklüyündə qalır inşallah. Amma bütün orada məddahlar ki var, bütün məddahlar hamımız elə Hacının oxuduqlarından ilham almışıq, bugünə qədər də inşallah oxuyuruq. Allah var eləsin, Allah can sağlığı eləsin Hacıya, cəmi böyüklərimizə inşallah. Seyyid Talib qardaşım, toyun mübarək olsun, Allah xoşbəxt eləsin inşallah. Bizə çox uzatmırıq, elə ifalarımızla inşallah istəyirik, bir hədiyyələr olsun bu gözəl məclisimizdə də. Sən də bir seyyid kimi bizləri dua eləyərsən inşallah bu gözəl gündə. Yaratmışsın bizleri sevdiğine, nefes verdin daima zikrine, ne sevgime layık oldun Allah, benim annem çok sevenim Allah'ım, her an seni zikreden mübarək eləsin inşallah. Gözəl alqışlarla Allah, Muhammed, ya Ali. İnşallah bəyimiz də gətiriyor da inşallah. Arkadaşlar gəlsin. Muhammed ya Ali, bizi xalq eyləyib Allah. Muhammeddir Resulullah, Ali onun veliyullah. Allah Muhammed ya Ali, bizi xalq eyləyib Allah. İstanbul'un
məkanda Hey!
Eydin toy cələk uzun olsun. İstan, sözlər, şonarlar. Ali Ali Mawla Ali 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 Ali Mawla Ali Ali Mawla Ali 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 Mawla Ali Ali Mawla Ali Ali Mawla Bir yerdə inşallah Bər şəqəhrəman, Demir təzə əmir əli Şərəf yazan səni, gözəl adırdı ya əli Məhi öldü ya əli, şəhib ağlata əli Ürəyim səfarlı, sarılanda ya əli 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 Mevla, əli əli Mevla, əli əli Mevla Fürsət tapıb, müsüzəli böyük şeydir, valla. Allah sizi var eləsin. Peyğəmbər cəddinə xatir, gəlmişsiniz, Seyyid Peyğəmbər evladının toyunu ziynətə gətirdiniz.